Han da mesela Hansa Ranger örsün. Tehra'ya. Ve Tehra'ya. Aslında burada renk buz mavisinden bozdu. Yani Tehra'ya görenler de yüncü renk körlüğü olanlardadır ki, yani renk körlüğü varsa Tehra'ya renk görürler ilk bakanda. Rəng körlüğü, yəni daltonizm daha çox kişilərdə rast gəlinən irsi xəstəlikdir. Həmin insanlar bəzi rənglər və kölgələri ayırd edə bilmirlər. Daltonizmə test vasitəsilə kəskin diaqnoz qoymaq mümkündür. Son günlər sosial şəbəkələrdə rəng körlüğünün olub-olmadığını yoxlamağa imkan verdiyi deyilən foto yayılıb. Şəkildə əks olunan ayaqqabının əsl rəngi buz mavisi, yəni açıq mavi tondadır. Amma bəzi insanlar onu çəhrayı rəngdə görürlər. Həkimlər ayaqqabını çəhrayı rəngdə görənlərin rəng körü olduğunu bildirirlər. Pəmbə deyə görüyorum. Buz mavisi əslində bu ara. Buz mavisi, hadi ya. Şaşırtıcı. O zaman ilk yakında diye gitmem lazım doktora. İlk olarak burada hansı renk görürsünüz? Çehrayı renk. Boz, ha bu boz diyor. Ümumiyyətlə burada çehrayı renk görürsünüz? Yok, ancak boz da görürüm yani. Rozvinə ağ. Mənim üçün rozvinə ağdır. Amma biləyim ki kimsə görür, göy renk. Buram, əqiqə bunun cəmat nədir burada göy renk görür. Yani buz mavisi görürsünüz mü? Yok, görmürəm. Hansı renk görürsünüz bəs? Rozvu, bir de ağ. Açıq səma rəngi. Rozvi, pəmbə. Göy. Əsasən irsi xarakteri daşıyır. Kromosomlar üzərində yaranan defektlərə bağlı olaraq gözün rəngləri seçmə funksiyası pozulmuş olur. Daltonizmdən kişilər qadınlara nəzərən daha çox əziyyət çəkir. Görməyə rəngləri seçməyə cavabda görən genlər əsasən X kromosomda yerləşirlər. X kromosomlar isə kişilərdə tək-təkdir. Ona görə də defektə uğramış kromosomların funksiyasını üzərinə götürən digər kromosomlar tapılmadığından kişilərdə daha çox yayılmış olur. Həkim onu da bildirdi ki, daltonizmin birbaşa müalicəsi yoxdur və getdikcə ağırlaşan xəstəlikdir.